Birçok hicra başlığı oğul. Ben onların adlarını çiçek padişahlar koymuşam. Çiçek padişahlar. Hiç kes saymırlar. Böyle adamlar var. Hiçbir adam kabul edemifler. Evet, kabul edemifler. Ben sana açık derim. Bundan kabak, o da benim dostum, yakına da dostumuydu, yakın benim de dostumuydu. Ben onun yüzüne dedim ki, sen Gedebe'ye gelmişsen bir tane inanırsın adam kabul edemedi. Neçe yıl orada icra varsa o, kabul edemir ha hiç kes. Ama bu adam bütün yasta, hetoyda, her yerde. O dediğiniz işte, hansıdır evvelki icra başçısı? Evvelkinin adı yadımına çıktı. Ramiz idi desin adım. O kabul edemedi diyorsun. Eylemirdi işte. Bizim dostuydu. Bilirsen çağırırdı ben. Ben derdim ki buraları temizlet. Gedebek bir gün dolmalıydı. Yani, deyirdim, elirdiler. Ama bir adamın insanı, bu insana göre sen burada oturursan. İcra başçıları, senin olduğun yerdeki bütün insanların hamsının her şeyine cevaptığı sensen. Sen hele başa düşmüşsen vazifeni. Sen insanları kabul edemeyenedir. Sen insanların evlerine gitmelisin. Sen onların haline soruşmalısın. Yaslarına gitmelisin. Sen şehit ailesini kabul edemirsen oturursan orada. Senden ötürü ölür. Senin rüşvet yığmanın mı için oturur orada? Niye özünü öldürttüler onlar, gülle kabağını verdiler onlar? Sana göre mi? Acıra başçısı. Abezi cıra başçıları. Çoklarını gördü. Yığdı. Pul sonra da türmeye gitti. Bunlar olmasın. Yazıksınız. Puldan ötürü ölümün ayıbı. Bak millet ne de bunlar. Reşmen bilirsiniz bu Aksafan icra başçısı hepsi de rahmete gitti. Bu ölüm bunlara ders olmuyor mu sizce? Bunlar bir netice çıkartmıyorlar mı bundan? Git onlara sor biz de onu. Dine Cahicra Barçı, sana görkü olmadı mı? Gene rüşvet alırsan, gene sen de tutulacaksan değil mi? Cemaata göre sen oraya Cahicra Barçı olur. Bir o şehit ailesine git bak gör nece dolanır. Git bir stekan çayını iç. Hiç kömek dilemesen bir dilin var, ağzın var. Gelmişim. Ne olur ki kömek edeyim de bu halk sen Ermeni değil mi bu? Git. Belki sen Ermenisin Cahicra Barçıları, bazıları. Kim şehit ailelerine, bizim gazilerimize, gazi ailelerine kömek göstermişse o bizden değil. Onu bilsinler, ben buradan ilan edeyim. Birincisi kahiş edeyim, tabak edeyim, bu millet hamsı bizimdi. Ne kadar insan bir meden var, cırılsın ile o meden. Ne kadar yersen, taş mı, kızıl mı yersen, Allah'ı biliyorsun. Bu pullardan bu kasıflara da verin. Onlara da bir şerait yaradın. Bir korkma dediğine yanında ol. Ne olar ki? Siz kimsiniz ahı? Siz bezirgansınız beyim. Sizin hakkınız nedir? Siz bir özünüzü güzgüde de çok büyük görürsünüz. Aziz icra başçıları. Ben size çok büyük hürmetim var. Çok iş görenler de var. Yakşı icra başçılar da var. Ama bazıları da var ha. Patçak kim yapar? Onlara balaca patçaklar deyirəm, ey bu. Elə düz deyirsiniz, Vəşmən. Elə o balaca patçaklardan biri de deyirsən, Cəllabadın yeni təyin olunan icra başçısı Vəşməlim. Yəqin bu, izlədiyiniz bir kar bundan öncə Prezident Şəmkirə Cəllabada yeni icra başçısı təyin edilir. Ancaq heç bir ay, iki ay keçməmiş, həmin Cəllabadın sakinləri icra hakimiyyətinin qarşısında itiraza toplaşmışdılar. Niyə? Deyir, bizi qəbul eləmir, dinləmir bizi, problemləri eşitmək istəmir. Bu yaxınlarda da bir 3-4 gün ola Cəllabadın bir sakin üsyan eləyir ki, bu Kərəm Həsənovun təyin elədiyi bu başçını bura seçmişsiniz, təyin eləmişsiniz, ancaq heç bir faydası yoxdur. Yəni bu cür hər yerdə demək olar bu eyni vəziyyətdir. Bu kadr seçimi niyə düzgün etmirlər? O kadr seçimi xaloğlu hesabına, dayoğlu, bibioğlu, qovumdur, bacanağımdır, nədir, qudayıqdır. Bu üsulla gedən, uzaq gedənməz o. Ben bilmirəm Kerem Həsənovun qovumunda nə deyir. Öcüre başçı sonra gelirsə, onu qəbul eləməlidir. Eləmirsə, elə şey de olur ki, qəsdən elirlər, yaxşıları pisləndirmək üçün əl altından onu çıxardılan icra başçı oradakı adamlarına deyir, fit deyir. Belə şeylər de var. Ha. Siz de fitə getməyin. Çox şeylər yok, biz de... sosial şəbəkədə eşitdiyimizi deyir. Yok, mətbuata sosial şəbəkəyə eşitdiyimizi... Yok, elin ki, həqiqət ortalığa çıxsın. Bəzən bir sənə icra başçısı olub orada, orada neçə adamları var, onlara deyir, davay,
isyana çıxın, belə eləyin. Bilirsən nətərdi. Bu gələni pisləmək üçün eləyirlər çoxu. Bəlkə bir yaxşı adamdır. Gələn çıxsın bu reaksiyalara bir cavab versin ki, mənim gördüyüm iş budur. 2 ayda bu qədər adam qəbul eləmişəm, bu qədər problem həll etmişəm. Cəmiyyət və ictimaiyyət də görsün ki, bu adam bu işi... Harada versin onu? Sən geyim... Mətbuatda? Mətbuatda. Sən yoxsan o, git mikrofonumu tut, deyilən cavab verin. Niyə qəbul eləmişəm bu insanlar? Dəfələrlə bu mövzuyu qaldırıq. Sizdən öncə də... Yox, get orada yanında. Bax, bunu dedinmi? Mən də yalan deyə bilərəm. Mən dünyanı çox görmüşəm oğul. O köyünə çıxanlar, bu təzə gələnləri pisləmək üçün əl altından qururlar ki, hə, bu gəlir, hə, bunu da pisləsinlər, daha yox eləsinlər. Belə şeylər də var, akurat. Ola bilər. Bəli, ola bilər. Bəli. Buradan oraya mən yalanla deyim ki, sən o pisdir. Adamı qəbul eləmirsən, pisdir. Sən o insanlara görə orada cirayət hakim etsən. Elə səni qoydular, olmaz, balaca patşa döysən, insanları qəbul edin. İnsanların dərdinə şərik olun.